Leonard Kins barədə danışmaq istəyirəm. Joe Maynard Keynes ingilis iqtisadçıdır və hər halda son 100 ilin ən vacib iqtisadçısı, ən hamının tanıdığı iqtisadçısıdır və onun nəzəriyyələri bugünkü iqtisadi düşüncənin formalaşmasında şübhəsiz ki, çox önəmli rol olubdur. Onun düşüncəsi bundan ibarət idi ki, ölkədəki aqreqat, yəni toplam tələb ölkə iqtisadiyyatının göstəricisidir. O vaxta qədər iqtisadiyyat neoklassik nəzəriyyə üstündə qurulmuşdu. Yəni ki, düşünürlər ki, iqtisadiyyat nə vaxtsa tam işsizliyi aradan qaldıra bilər və bazar mexanizmləri özü özlüyündə rifahı tamamilə təmin etməyə qadirdir. Keynes deyirdi ki, birincisi tam işsizlik əldə etmək biraz çətindir. İkincisi də bazarların və şirkətlərin tendensiyalara reaksiya vermə sürəti hər zaman sürətli olmaya bilər. Ona görə bazarlar o qədər tez reaksiya vermirlər və dövlətin müdaxiləsi lazımdır. Çünki burada əsas məqsəd iqtisadiyyatda baş verən dalğalanmanı ki, biz bundan əvvəl danışmışdıq, aradan qaldırmaqdır. Pis vaxtlarda dövlət müdaxilə etsin ki, dalğalanma nisbətən daha az hiss olunsun. Əslində, ideologiya yaxşı bir ideologiyadır. Vergiləri aşağı salmaq, dövlət xərclərini çoxaltmaq və iqtisadi stimul vermək. Burada pis bir şey yoxdur. Amma bəzi gözlənilməyən təsirləri var. Birincisi, dövlət avtomatik olaraq borclanır. Çünki vergi də aşağı düşür, xərclənmə də yuxarı gedir, bu pul hardansa gəlməlidir. Borclanma olduğuna görə bu borc yavaş-yavaş yığılır və sonradan büdcə xərclərinin əhəmiyyətli bir qismi o borcu xidmət etməyə gedir. Bu birinci problemdir. Amma bu nəyə görə olunur, onu mən açıqlamaq istəyirəm. Keynesin nəzəriyyəsinin əsas fundamental prinsiplərindən biri oydu ki, multiplier, yəni Keynesian multiplier deyilən bir anlayış. Yəni ki, dövlət iqtisadiyyata 100 manat pul buraxır, tutaq ki, o 100 manatı mən götürürəm, mən gedirəm çörək alıram, tutaq ki, onun 90 manatına. Çörəkçi onun 80 manatını götürür, un alır, unçu 70 manatını götürür, taxıl alır, taxılçı 60 manatını gübrə alır və s. və s. Və bunların hamısını toplayanda o mənim xərclədiyim 100 manatın bir neçə qatı olur. Və beləliklə bu multiplier effekti ilə, yəni artım effekti ilə çox-çox daha dəyər yaradır. Yəni dövlət qısa dönəmdə bu büdcə kəsirini öz üzərinə götürür, amma o kəsirin yaratdığı əlavə dəyər isə uzun müddətdə daha da xeyir olacaqdır. Məntiq bundan ibarətdir. Amma bu, xroniki defisitlər yaradır, büdcə defisitləri yaradır. Və başqa problemlər var. Məsələn, ən gözəl nümunə hər halda Almanya nümunəsi olardı ki, Hitler hakimiyyətə gələndə fanatik olaraq Keynesin nəzərlərini ölkəyə tətbiq etməyə başladı. Almanya çoxlu avtobanlar, dövlət infrastrukturları, stadionlar və s. tikməyə başladı. Milyonlarla insan işlə təmin oldu. 6 milyon işsiz insan bir anda işlə qovuşdu. Ordu böyüdüldü, insanlar orduya dəvət olundu və hamıda belə bir təsəvvür yarandı ki, ölkədə iqtisadi bir yeni bir dönəm başlayıbdı, bir möcüzə baş veribdi. Amma əslində belə deyildi. 39-cu ildə artıq dövlət o xərcləməni davam etdirə bilmirdi, xərclər avtomatik olaraq başladı azalmağa. Xərclər azalan kimi tutaq ki, yol tikilməsinə. Dövlət son bir neçə ildə avtomatik olaraq davam edən yol tikir. Yol tikəndə avtomatik olaraq onun yan sənayələrinə gəlir. Asfaltçılar, bunun kürək istehsal edənlər, o işdə ixtisaslaşmış işçilər və s. və s. Yol tikintisinə ayrılan kapital azalan kimi bir anda bunlar hamısı işsizləşirlər. Dövlət onları işlə təmin etməlidir. Və avtomatik olaraq ya eyni tempdə qaldırmaq lazımdır, ya da başqa bir şey fikirləşmək lazımdır. Hitler başa düşdü ki, bu tempi davam etdirmək çox çətindir. Ona görə bunun yeganə çıxış yolu müharibəyə getməkdir. Biz müharibənin siyasi, hərbi faktorlarına çox baxırıq, amma iqtisadi faktorlar hər zaman ikinci plana keçir. Əslində, bir iqtisadçı kimi 38-39-cu ildə Hitlerin qarşısında olan seçimləri biz baxası olsaq, əfsuslar olsun ki, onun radikal addımlar atmaqdan başqa bir seçimi yox idi. Ya müharibəyə getməli idi, ya da ki, olmayan pulu xərcləyərək bu artımı, bu eyforiyanı, bu belə deyim, bu balonu biraz da sürdürməli idi ki, bu da əfsuslar olsun ki, nəzəri olaraq mümkün deyildi. Ona görə bu nəzəriyyə 2-ci müharibəsindən sonra, xüsusilə də 70-ci illərdə Ərəb ölkələrinin OPEC-in neft embargosundan sonra artıq dövlətlər anladı ki, Keynesin nəzəriyyələri qısa dönəmdə praktik olsa da, uzun dönəmdə əfsuslar olsun ki, sürdürülə bilir deyil.